Salam qızlar, necəsiz? İnşallah yaxşısız. Biz de şükür, yaxşıyıq. Bir de şükürəm. Bu günləri 1 sentyabrdır. Bütün məktəbə başlayanlara hamısına uğurlar. İlk ili olanlara da təbrik edirəm. Bizə də səbir valideynlərə. Aysel getdi, gəldi, bir saatlik tezden səhər-səhər getdi, tez gəldi. Ayanda günorta 13-də gedəcək. Ayan ikinci ismindir, Aysel birinci ismindir. İndi Aysel birinci istədi, bunu hazırlayayım. Gözün yarı eləyəcəm. Neçə vaxt istəyirəm o kurasanı eləyəm. Məsələn, bir şeylər çıxır ortaya qalır. Bunu da bilinçik istediler diye. Deyim de ki kalsın ama. Biraz katıq da veririm. Bəzən katıqın suyunu tökürüm. Bəzən belə bir iki yaşı katıqın özünü atıram. Geçen gördüğüm uşaq oldu. Biraz da su. Çok az. Duruyor. Tavamı demək olar ki, mən yağlamıram. İlk tavada belə atıram biraz. Sonra heç yağlamıram. Artıq onda dökülmək üçün heyfdir. Özüm də bu gün yəqin ki, Lora gedərəm. Zəhvurdum bu günə, istedim bu günə yazsınlar. Yaxşı oldu. Saat 4-5-15 dəqiqə işləmiş. Axşam çağı, yəni belə işimin qarışıqlıq vaxtı, ayağının məktəbə gedən vaxtına düşmədi. Lora gedəcəm. Mənim boğazım, yəni normal boğaz deyil ta. Bir aydan çoxdur. Bir gün keçir, bir gün ağrıyır. Keçdiyi günlər də çox-çox az ağrıyırdı, yəni ona da mən keçmiş deyirəm. Yenə dünən gecədən təmiz tutulubdu boğazım. Gedim görüm. Yəni bu, başqa şeyə çöy gedir deyəsən. Nə normal boğaz gəlməkdir, nə allergiyadır. Əslində, mən bir az özümə gəlmək üçün həqiqətən də məcbur tez dərmana başladım. Uşaqlarda da protivəm, xəstələnən kimi dərman içməyə, özüm də içmərəm. Bu dəfə çox tez başladım. Bəlkə, xəstəlik gəlirsə, qarşısına oraya qalmayasan, dərman tez içməyəsən. Virus bir çıxar üzə, bir immunitet oynayı ondan sonra. Mən bəlkə də qabağını almağa çalışdım, ona görə də belə daha bərbat oldum. Tam nə konkret çıxmadı, nə getmədi. Nəyəsə ki, bugün gedək görək nə deyir. Ayan. Ayan saat 12-də gitməlidir. Haradasa 12-nin yarısı yəqin çıxar. Mən hazırlaşıb ayaqqabısına kimi dəyişir geyini bəyinlə. Bəzi ayaqqabılar almışdım, bəzi bir şey almışdım. Mən tam konkret məktəb bazarlığı eləmədiyim üçün hər bir şey çəkməmişdim. Məsələn, Buru Başqanı keçən ilin axında almışdıq. Aysel'i də bir şey, Ayan da şalvarda. Yəni ki, tam konkret bazarlıq eləməmişdim deyə. Ayaqqabıları almışdım. Çox yəni, qəşək keyfiyyətdir, rahat. Həm biraz krasovka stil, həm məktəb ayaqqabısı çox qəşəkdir.
Sonradan da defaktoya çevirildi. Defakto da həm qiyməti yemişdi krasovkaları, həm də bir alana ikincisi padar qaydı. İki dənə krasovka aldım. Qoyun gətirim göstərim. Bu krasovkalara biri belə, biri belə. Yəni bir dənəsini də ala bilərdim. Amma ikisini aldım. Çünki niyə? Biri alana, biri padar qaydı. 1000 rublə yemişdi defakto da. İkisinə 1000 rubl verdim demək olar. Çox, yəni 500 rubl heç nə də, yəni heç nə. İndi Ayana Serona smenka lazım olacaq. Həm krasovkanı tez dağıdır. Məktəbdə özdə, məktəbin içində geyindiklərə ayaqqabı çox tez xarab olur. Primenalarda qaçırlar ora-bura. Amma sən də ayaqqabın içində tez xarab olur. Yox, da məsələn, əzəmi ayaqqabıdır, əksi qaçırır. Yox, ayaqqabı çox, buralarda çox yeyilir, çişlənir. Evet, amma bir şey Smenka, içəridə geyindikləri deyirəm. İndi bilmirəm, bu ayaqqabını smenka kimi geyinər, sonra bularımı çörəcəyinir. Bax, Azərbaycan burada fizkulturiya. İndi yazıblar ki, niski padoş olsun, alçaq padoş. Ən alçaq padoşumuz da budur. Ta gedib başqa ayaqqabı da alınlar. Yox, bu da çıxıbıdır, bax. Yox, o jöməkdə var. O krasovka deyil, ayaq. O ayaq, niyət, o krasovka deyil. İndi baxarıq da hansısa bir yerə geyinər. İki günlük həvəsə düşür, bax, elə olar ki, üç gündə beş dəfə mənə kəsiş gələtdirər. Sonra beyninə düşər, açıq qoyar. Yəni, nədir o beyninə düşdü, onu eləyir. Bir də bant vurmayacağım, atmışam bantlarını, daha doğrusu bunu aparı yerinə qoy. Bir gün vururlar rezin, o həmən bantları. Biri sentyabr, maksimum iki sentyabr. Sonra vurulmurdu, qalırdı. Elə öz-özünə çişlərdi. Götürdüm, atdım o tərəfə dedim, bundan sonra da hələ 5-i ayın ilə heç bunu da taxmayacaq. Gələndə də və bir şey elə önəm verilmir, uşaqlar böyüyür, heç vurmurlar. Atdım, dedim, yer tuturlar. Belə-belə bir yerə də yığar, qoya bilmirsən. Qoysa, yəni adam üstünə gəl. Nə qədər yer tuturdu şıqafda. Atdım hamısını. Həm qış olanda da və bir şey burada papaq qoyurlar deyə band, nə bilim, belə böyük proşka falan vurmaq mümkün olmur başa. Çıxın. Mən getmirəm, Aysel apar. Məlumə nəsə bir nojnesə kley deyibdir, götürün. Bir də paket, bir də paket kitablar götürməyə. Orada da padar qapar, padurqasına kağızdan düzəldim. Paket səsi gəlir. Bu günləri yemək də pişirməmişəm, heç də pişirmədim. Uşaqlara McDonald's aparacağım üçün özüm də sonra banisiyə gedəcəm. Ona görə. Nəsə, dedim, yemək pişirməyim yaxşısı budur. Özüm də bu gün yemək yeməyəcəm. Ayağına başqa bir şeylər yiyəcəm. Orxana dedim, abi də sən də gələrsən McDonald's'a. Heç bilməmi, bəlkə də 40 deyəcək ki, özüm oradan alıb yiyərəm, bir şeylər hiç gəlməyəcək. Amma inşallah gələr. Oradan çünki ayağın kitabları da verəcəklər. Heç bilməm, biz kitabları özümüzə daşıyaq ora. Sonra oradan bura uşaqları gətirər deyilər. Belə, dedim sən də gəl, sən McDonald's da sən də qonaq eləyək. Bu gün uşaqların bayramıdır, mən özümə bayram eləyirəm. Yemək falan pişirməyim, iş görmürəm. Dərin təmizliyə də beynimə qoymuşdum, amma alınmır. Gedəsi yerlərim olacaq deyə çatdıramayacaq. Deyirdim ki, bu günləri təmizlik işləri ilə məşğul olun. Dərin təmizlik yanı, elə-belə yox. Adam yolu ilə göyəndə niyə otlara çıxırsınız ki?
gəldi öz padruqasını tapdı, oturdu. Aysiyə də öz padruqasını, bütün uşaqlar hamısı buradadır. Ayrı-ayrı oturublar, mən də başlarının üstündə durmuşam. Biraz dərman yazdı həkim. Nə bilim, ola bilər acıdan, turşdan, şirindən qıcıqlanma da verib yarada bilər. Nə bilim, mədədən də gələ bilər qıcıqlanma. Yəni, elə bir seriozlu heç nə yoxdur. Belə baxdıq gördüyü qədərilə. Nəsə, boğaza aid dərmanlar da yazdı. Onez də yazdı mədiyə aid. Belə. Biraz da mən bir acı şirin deyəndə acı biber bu axır vaxtlar çox yeyirəm. Yəni hər yeməyimin yanında acı biber mütləq yeyirəm deyə bilərəm. Bütün fikirləşirəm, deyirəm bəlkə ola bilər. Bəlkə acıdan da sonradan da yaranır da insanda allergiya. Nə bilim, bir iki gün yemərəm görüm. Təsiri nə göstərir? Burasının xəmirimi yoğuracaq. Südlə, yarısın süd, yarısın su vuracaq. Əslində tək su inandım. Biraz suyumu yerimə elədim. Əslində duz buna çox az vurulmalıdır. Mən özüm artıq vururam. Bir balaca heç nəsiz yeyəndə belə tam belə şirinsiz, dadsız, duzsuz pis olur. İki qaşıq atdım da pis olur. Qoydum xaladelikə, dedim ki, bir ən azı 15 dəqiqə qalmalı idi, mən də tələsdiyim üçün çıxadım indi. Ona görə dedim tez bunların arasına yağını qoyum, sonra çıxım. Saat yarım qaldı xala verimdə. Getdim, gəldim, gəldim. Dediğim buydu.
Göstermek istediğim buydu. Süper oldu. Kaynar kutu değil. Kızıldı sarı kurtarmaydı. Ama onu dediğince saat 11'e kalır. Sırf Orhan səhər kofesiyle içsin diye pişirdim. Bir kündənin içinde koydum haldeyin ki səhər pişirelim istiyse. Süper oldu. Yağdım beni pisde. Dursun. Birinci şişmir, qalxmır. Elə durur deyirsən bəlkə xəmir olacaq. Ama sonra birden qabarır. Geçek pişir. Belə. Hələ bəlkə də yani biraz tələsmədən pişirsəydim daha da şey olardı. Görürsünüz, xoş dəyişir. Xırt xırt. Çox keşən gör belə. İstəsəz bir balaca çox az droz atıb mayalandırmadan sıraz da pişirmək başlayıb. O da çox keşən olar. Ama qətiyyə mayalandırmaq lazım deyil. Videolarda mayalandırırlar ama baxın görün, göz albatları görsənir. O birisi bulbu kimi idi. Heç nə bilinmirdi. Dağıdacağım, ben de kırıp dağıdacağım. Neyse belə. Bizden bu kadar. Sağ olun. Hələlik geyik duracak. Şey. Bu seyirsi günü xala deynika koymuştum. Mara zeynika koymadım. Elə xala deynika koydum. Şimdi bunları da atacağım pişsin. Bunlar xala deynikdə qaldığı üçün dünənkindən daha da gözəl çıxdılar.